Ben hemşe fakretmişim. Bugün de fakredirim ki, ben Azerbaycanlıyım. Hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin birbaşa dəstəklə yayımlanan Mən Azərbaycanlıyam Milli Bilik Yarışmasının yeni buraxılışı ilə görüşünüzə gəlmişik. Gəlmişik ki, bugün də Azərbaycanı tanıyaq və tanıdaq deyək. Təbii ki, gənc intellektuallarımızla birlikdə. Bir qədər sonra onları bilik meydanımıza dəvət edəcəyik. Bu anda mən bizi ekran qarşısında izləyən gənclərə müraciət etmək istəyirəm. Dostlar, siz de bizimle yarışmak istəyirsinizsə, hal-hazırda ekranda gördüğünüz elektron ünvana daxil olun, qeydiyyatdan keçin, seçim turuna katılın. Bu turdan keçin və gəlin bizimle yarışın. İndi isə oyunun başlanmasını səbirsizliklə gözləyən iştirakçılarımızı dəvət edək. Beləliklə, tanışlıq. Yusif İlyasov. Talib Allahquliyev. Senan Məmməd Rəhimov. İxtiyar Ağayev. Cüneyl Əzizli. Əliş Məmmədov. Rauf Həşimov. Rəşad Səfərov. Nicat Yusifov. Və Riyad İsmailov. Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Əziz iştirakçılar, salamlayırıq sizi. Hər birinizi xoş gördük, uğurlar arzulayırıq. Yarışmamızın şərtləri ilə yəqin ki, tanırsınız. 3 tur seçim oyun final turlarımız var. 5 mövzu, 9 sual. 2 dəfə dosta zəng imkanı. Belə. Çox elementar sadə qaydalarımız var. Yəni, verilişimizi izləyirsinizsə, bu qaydalarla dəfələrlə tanış olursunuz. Təklif edirəm ki, keçək, vaxt itirməyək və keçək seçim durumuza və seçim sualı. Seçim sualımız təsvirli sual olacaq. Odur ki, diqqət yetirək monitorlarımıza. Ekranda eksteriyerini gördüyünüz, ölkə əhəmiyyətli tarix və mədəniyyət abidəsi olan Sofi Həmid Türbəsi hansı şəhərimizin Səngəçal qəsəbəsində yerləşir? Vaxt getdi. Günel Əzizli, Günel xanım. Gəncə. Gəncə. Səngəçal, Gəncə. Səngəçal qəsəbəsi Gəncədə yerləşir deyirsiniz. Səhvdir cavabınız. Növbəti cəhd, vaxt getdi. Rəşad Səfərov. Rəşad, buyurun. Naxçıvan. Səngəçal Naxçıvandadır. Səngəçal qəsəbəsi bir müşahada yerləşir. Səhvdir cavabınız, səhvdir. Bu abidənin adı Sofi Həmid Türbəsidir. Həmin türbə Səngəçal qəsəbəsində yerləşir. Bəs Səngəçal hansı şəhərdə yerləşir? Vaxt getdi. Riyad İsmailov, Riyad, buyurun. Babəkdə yerləşir. Babək şəhərdir. Səhvdir cavabınız. Mən şəhər deyirəm, siz rayon deyirsiniz. Vaxt getdi. Talib Allahquliyev. Talib, buyurun. Bakı şəhəri. Bakı şəhəri. Təbii ki, bu Bakı şəhəridir. Səngəçal qəsəbəsi Bakıda yerləşir. Düzdür cavabınız. Əziz tamaşaçılar, bugünkü yarışmamızın ilk iştirakçısı Talib Allahquliyevdir. Talib, xoş gördük. Çox sağ olun. Necəsiz? Çox sağ olun. Siz yaxşı olun. Çox sağ olun. Yaxşısınız da deməli. Talib, uğurlar arzulayırıq sizə. Çox sağ olun. Və gəlin əvvəlcə siz özünüzü təqdim eləyəsiniz. Buyurun. Mən Allahquliyev Talib. 2004-cü ildə Sumqayı şəhərində anadan olmuşam. 2011-ci ildə Xızı rayon Yeni Yaşma kənd tam orta məktəbinin 1-ci sinifinə daxil olmuş. 2021-ci ildə də həmin məktəbdən məzun olmuşam. Elə həmin ildə də ki, imtihanlarda iştirak edib Dövlət İdarəçilik Akademiyasına qəbul olmuşam. Dövlət İdarəçilik Akademiyası? Hansı fakültədə oxuyursunuz? Dövlət və Bələdiyyə İdarə Etməsi.
Öyle öyle, çok güzel. Planlarınız, gelecek planlarınız var mı? O haqda elə düşünməmişəm. Hobbilərim olaraq da elə intellektual yarışlara baxmaq xoşlayıram. Aydın, lap yaxşı, çox gözəl. Talib, uğurlar arzulayırıq sizə. Gəlin, vaxtı itirmədən keçək mövzu seçiminə. 5 mövzumuz var, buyurun. Tarix və etnografiya. Tarix və etnografiya olsun. Talib tarix və etnografiyanı seçdi və biz Talibla tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Məhəmməd Cavan Pəhləvanın kim olduğunu yəqin ki bilirsiniz. Deməli, da biləcəksiniz. Atabəylər dövlətinin ikinci hökmdarı. Məhəmməd Cavan Pəhləvanın hakimiyyəti neçənci illəri əhatə edir? Vaxt getdi. Məhəmməd Cavan Pəhləvanın hakimiyyəti neçənci illəri əhatə edir? 1175-1186. Tamam, ilə doğrudur, düzdür. Tarix və etnografiyadan növbəti sual. 1677-ci ildə Şah Süleymanın başlıq etdiyi Səfəvilər dövlətinin Azərbaycan ərazisinin bu bəylərbəyliyində 2 il ərzində maaşları ödənilməmiş Qacar və Bayat tayfalarından olan əskərlərin üsyanı baş verdi. Söhbət hansı bəylərbəylikdən gedir? Geçin vaxt. Vaxt getdi. Səhət. Bəylər, bəyliyi deyirsiniz, Çuxur Səhət. Qəbul elədim cavabınızı. Bu Çuxur Səhət bəylər, bəyliyi idi. Düzdür. Və üçüncü sual. 1906-cı ildə birinci Dumada, Duma bilirsiniz də, dövlət Duması. Birinci Dumada Çar Rusiyası müsəlmanlarından ibarət 46 deputat müsəlman fraksiyasında birləşirdi. Bu fraksiyaya hansı Azərbaycanlı siyasi xadim sədri seçilmişdi? Vaxt getdi. Böyük ziyalılarımızdan biri idi. Topçubaşov. Topçubaşov. Adını dedi. Əli Mərdan bəy Topçubaşov. Əli Mərdan bəy Topçubaşov. Qəbul elədim cavabınızı və təsvirinə baxaq. Bəli. Bu elə Əli Mərdan bəy Topçubaşovdur. Düzdür. Talib, tarix mövzusunu uğurla keçdiniz və növbəti mövzu dil və ədəbiyyat. Olsun, dil və ədəbiyyat. Biz yarışmamızı dil və ədəbiyyat mövzusunda davam etdiririk. Və sual belədir. Mübtədası olan, yaxud olmasa da asanlıqla bərpa edilə bilən cümlələr necə adlanır? Müəyyən cümlə. Müəyyən şəxsli cümlə. Müəyyən şəxsli cümlələr, düzdür. Növbəti sual. Üzrə qoşması ismin yalnız hansı halında olan sözlərə qoşularaq müəyyən məna çaları yaradır? Vaxt getdi. Bir misal deyib çox asanlıqla bəli, tapa bilərsiniz əslində. Adlı hal. Adlı hal, düzdür. Talib, üçüncü sual ədəbiyyat sualıdır. Ümid varam ki, yaxşıdır vəziyyət ədəbiyyatla. Elədir ya, yox?
Baxır suala. Baxır suala. sual belədir. Deməli, 12 dekabr azad, istirabın sonu, tonqal başında, iki həyat və s. kimi Canub hekayələri silsiləsinə daxil olan əsərlərin müəllifi olan yazıçımız kimdir? Mirzə İbrahimov. Düzdür, Mirzə İbrahimovdur. Azərbaycan ədəbiyyatında ən çox sevdiyiniz ədibimiz kimdir? Mirzə Ələkbər Sabir. Sabir. Şeir sevirsiniz, özdə satirik şeirlər. Bəli, bəli. Aydındır. Beləliklə, dil və ədəbiyyat da bitdi. Və üçüncü mövzu, mövzu seçimində diqqətli olun. İki kömək şansınız var və mövzu seçimi. Olsun coğrafiya. Olsun coğrafiya və biz coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Zəngəzur və Dərələyəz dağ silsilələrinin su ayrıcıları ilə Araz çayı arasında yerləşən fiziki coğrafi vilayətimiz hansıdır? Vaxt getdi. Və dağ silsilələrinin və Araz çayı arasında yerləşən. Yəni, sualın cavabı əslində, sualın içində var. Kömək götürək. Çətinlik çəkirsinizsə, götürək. Götürək kömək, götürək. Kimlə əlaqə saxlayaq? Kamillə. Kamillə. Beləliklə, biz Kamillə əlaqə saxlayırıq. Kamil, hər vaxtınız xeyir. Sizi mən Azərbaycanlıyam verilişindən narahat edirik. Talib Allah Quliyev iştirakçımızdır və sizdən kömək istəyir. Coğrafiya ilə bağlı sualdır. Deməli, Zəngəzur və Dərələyəz dağ silsilələrinin su ayrıcıları ilə Araz çayı arasında yerləşən fiziki coğrafi vilayətimiz hansıdır? Fiziki coğrafi vilayətimiz Dulfa Ordubad. Var cavabınız? Mən eləmirəm, amma dəqiq bilmirəm. Günlük Qapçıq. Günlük Qapçıq? Bəli, bəli. Çox sağ olun, təşəkkür. Dəqiq bilmirəm, səhv eləmirəmsə, Günlük Qapçıq dedi Kamil. Belə, Talib, seçim sizindir indi. Var cavabınız? Xeyr. Təəssüf, təəssüf. Gəlin iştirakçılardan soruşaq. Yusif, mikrofonunuzu yandırın. Orta Araz vilayəti. Orta Araz vilayəti. Yəni, Naxçıvan. Ya Naxçıvan. Naxçıvan desəydiniz, mən qəbul edərdim. Çox təəssüf, Talib. Çox təəssüf. Təəssüf. Əslində, bu asan sualı idi. Belə. Təşəkkür edirəm. Uğurlar sizə. Çox sağ olun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Və sual belədir, dostlar. Hündürlüyü 4116 metr olan və Baş Qafqaz silsiləsində ucalan yarı dağ hansı inzibati rayonumuzun tərkibində yerləşir? Vaxt getdi. Yusif İlyasov. Yusif. Quba. Quba. Düzdür, bu Qubadır, bəli. Növbəti iştirakçımız Yusif İlyasovdur. Yusif, salamlayırıq sizi. Salam, salam. Necəsiz? Çox sağ olun, yaxşı olasınız. Çox sağ olun. Həyəcanlısınız ya? Nisbətən. Nisbətən. Həyəcanlanmayın, hər şey qaydasındadır. Tamam. Gəlin, əvvəlcə tanışlıqdan başlayalım. Mən İlyasov Yusif Şərolu, 2004-cü ildə Mingəçevir şəhərində anadan olmuşam. 2010-cu ildə 72 sahil tam orta məktəbinin birinci sinifinə daxil olmuşam. 2021-ci ildə 355 balla Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin İqtisadiyyat və Menecment Fakültəsinin menecment ixtisasına qəbul olmuşam. Belə maraqlarıma gəldikdə intellektual oyunları izləmək, futbol oynamaq,
ve tarixle maraqlanmaq. Mingəçevir çok güzel şehirdir. Ben Mingəçevir'de olmuşam vardısa bir 5 yıl bundan qabaq. Hem de qədim yaşayış məskənimiz. Bəli, bəli, bəli. Hem qədim yaşayış məskənidir. Ama indi o kadar yani hem müasirliğiyle hem qədimliyiyle o Kür çayının şehrin içinden keçməyinlə sağ sahil, sol sahil. Bəli, bəli, bəli. Çok güzel. O kadar güzel olub ki, yani həqiqətən biz ora qastro səfərimizdən getdik, orada teatr festivalı keçirilirdi. Mingəçevir dram teatrında tamaşa oynadıq ve çok həqiqətən hoşuma geldi o şehrin abavası, aurası. Bütün Mingəçevir sakinlərinə buradan salam deyirik. Yusuf, keçək mövzu seçimini? Bəli, keçək. Keçək. Buyurun. Tarix və etnografiya olsun. Olsun tarix və etnografiya və biz Yusuf'la oyunumuzu tarix və etnografiya mövzusunda başlayırıq. 1406-cı ildə Cəlairi Sultan Əhməd və onun müttəfiqi Qaraqoyunlu Qara Yusuf Təbrizə yaxınlaşdığından hansı Şirvanşahlar hökmdarı Təbrizi tərk edib Şirvana çəkildi? 1406-cı ildə. Vaxt getdi. Bir ziyan var. Vaxt bitsin, düşünülerek. Şirvanşah hükümdarı. Özde büyük Şirvanşah hükümdarı. Birinci İbrahim. Bu Şirvanşah birinci İbrahim idi, düzdü. Yeri gəlmişkinə, məni bu tarixi sevdirən öz tarix müəllim İlham müəllimə dərin təşəkkürümü bildirirəm. Bəs o məni elə bir ki, tarixi olan həvəsimi daha da artırıbdı. Əla. Bu da Şirvanşah birinci İbrahimin şəkil təsviri. Tarixdən növbəti sual. Manna hökmdarı Valli'nin hakimiyyəti neçənci illəri əhatə edir? Vaxt getdi. Söhbət İramızdan əvvəl dəqiq edir. Sizin köbəyiniz də var. 624-594. Köbəkdən istifadə edir. İstifadə edir. Kimdən əlaqə saxlayırıq? İlham müəllimdən. İlham müəllimdən? Bəli. Biz İlham müəllimdən əlaqə saxlayırıq. İlham müəllim, hər vaxtınız xeyir. Sağ olun, hər vaxtınız xeyir. Sizi mən Azərbaycanlıyım verilişindən narahat edirik. Yusuf İlyasov iştirakçımızdır. Sizdən kömək istəyir. Tarixlə bağlı bir sualdır. Xahiş edirik, kömək edəsiniz. Hə, buyurun. Sual belədir. Manna hökmdarı Valli'nin hakimiyyəti neçənci illəri əhatə edir? Eradan əvvəl 650-630. Təşəkkürlər, İlham müəllim. Çox sağ olun. Hə, buyurun. Sağ olun. İlham müəllim də deyir ki, bu eramızdan əvvəl 650-630-cu. Bəli, qəbul edirəm. Qəbul edirsiniz. Düz edirsiniz. Bu eramızdan əvvəl 650, eramızdan əvvəl 630-cu illərdir. Düzdür. Və üçüncü sual. Sual belədir. Faşist ölüm düşərgəsindən qaçıb partizanlara qoşulan Əhmədiyyə Cəbrayılov hansı Avropa ölkəsinin azadlı hərəkatında fəal iştirak etmiş və bu ölkənin ən yüksək mükafatı olan Fəxri Legion ordeni ilə vaxt getməsin Fransa. Fransa. Qəbul elədim. Əhmədiyyə Cəbrayılovun Fransadakı ləqəbi Armed Michel idi. Bəli. Yaxargo. Xargo adı ilə Fransa azadlı hərəkatında iştirak etmişdi. Fəxri Legion ordeni şəxsi gildiyə görə paradda əskərə generaldan irəlidə getmək hüququ verirdi. Belə, düzdür cavabınız, düzdür. Tarix və etnografiya mövzusu bitdi. Dil və ədəbiyyat. Növbəti mövzu? Dil və ədəbiyyat. Dil və ədəbiyyat olsun. Biz yarışmamızı dil və ədəbiyyat mövzusunda davam etdiririk. Sual belədir. Şəkil o dərəcədə gözəl və təbii idi ki, adam gözünü çəkmək istəmirdi. Nümunəsi budaq cümlənin hansı növündə işlənmişdi? Vaxt getsin. Vaxt getdi.
şəkil o dərəcədə gözəl idi ki, gözəl və təbii idi ki, adam gözünü çəkmək istəmirdi. Tərzi hərəkət budaq cümləsi. Tərzi hərəkət budaq cümləsi deyirsiniz. Qabul elədim cavabınızı, düzdür cavabınız, bəli. Növbəti sual. Əsas tərəfin tələbi ilə asılı tərəfin onunla şəxsə və kəmiyyətə görə uyğunlaşması hansı tabellik əlaqəsinə aid xüsusiyyətdir? Vaxt getdi. Uzlaşma əlaqəsi. Düzdür, düzdür. Vaxt getdi. Gəldi, çatdıq üçüncü sualına. O da ədəbiyyat sualıdır. Bəli. Ədəbiyyatla aranız. İkinci qrup olduğuma görə daha dərindən maraqlanmamışam, amma belə yəni ədəbiyyatı sevən biri olmuşam. Sevən biri olmuşsunuzsa, bu əslində ədəbiyyat və tarixlə bağlı bir sualdır. Məncə biləcəksiniz. Maraqlı sualdır. Sual belədir. Dahi şair və mütəfəkkir Nizami Gəncəvinin Xosrov və Şirin poemasından olan Xosrov Pərviz obrazı hansı dövlətin şahıdır? Vaxt getdi. Nizami Gəncəvi, Xosrov və Şirin poeması. Xosrov Pərviz obrazı hansı dövlətin şahıdır? Nizami Gəncəvi. Var cavabınız? Var cavabınız? Köməkdən istifadə etmək istəyirəm. Deməli, kömək istəyirsiniz. Kimdən əlaqə saxlayıq? İlham müəllimdən. İlham müəllimdən. Biz İlham müəllimdən əlaqə saxlayırıq. İlham müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. İlham müəllim, Yusif İlyasov dil və ədəbiyyat mövzusundadır və yenə sizin köməyinizə ehtiyac var. Buyursun. Sual belədir. Dahi şair və mütəfəkkir Nizami Gəncəvinin Xosrov və Şirin poemasından olan Xosrov Pərviz obrazı hansı dövlətin şahıdır? Sasan şahı. Çox sağ olun, İlham müəllim. Çox sağ olun. Təşəkkür edirik. İlham müəllim deyir ki, bu Sasanilər dövlətinin şahıdır. Qəbul edirəm. Bəli, Sasanilərdir bu, düzdür. Belə, Yusuf, dil ədəbiyyat da bitdi, köməkləriniz də bitdi. Ona görə mövzu seçimində diqqətli olun. Mövzular? Coğrafiya olsun. Coğrafiya olsun. Biz yarışmamızı coğrafiya mövzusunda davam etdiririk. Coğrafiyadan sual. Bu fiziki coğrafi rayon Cənub-Şərqi Qafqazın bir hissəsi olub, şimalda Baş Qafqaz silsiləsi su ayrıcısı, Cənub-Qərbdə Şirvan düzü ilə sərhədlənir. Şimaldan Cənuba doğru suxurların cavanlaşdığı bu fiziki coğrafi rayon hansıdır? Vaxt getdi. Şirvan düzü ilə sərhədlənir. Və bu fiziki coğrafi rayon, fiziki coğrafi rayon. Dağlıq Şirvandır, belə alınır. Biraz qəti cavab verin, inanmıyorum. Dağlıq Şirvan. Dağlıq Şirvan deyirsiniz. Qəbul edeyim? Ayrı versəm yoxdur. Ayrı versəniz yoxdur. Qəbul elədim. Bu Şamaxı fiziki coğrafi rayonudur. Ya da, ya da Dağlıq Şirvan. Düzdür. Coğrafiyadan ikinci sual, sual belədir. Sarı su və Hacı Qabul gölləri suyunun tərkibinə görə hansı göllər qrupuna daxildirlər? Vaxt geçsin, fikirləşin. Sarı su və Hacı Qabul gölləri. Vaxt bitdi. Sarısu Şirin belə yəni
Sarı su cəhətdən bilir. Sarı suya əminəm ki, şirin sulu göllər. Şirin sulu göllər deyirsiniz. Bəli. Düz deyirsiniz. Şirin sulu göllər qrupuna daxildirlər. Düzdür. Və 9-cu sual. Oyun turumuzun 9-cu sualı. Hündürlüyü 3120 metr olan Kükü dağ zirvəsi hansı dağ silsiləsində ucalmaqdadır? Vaxt getdi. Əslində iki versiyam var. Dərələyəz və Zəngəzur silsilələri. Dərələyəz fikirləşirəm. Dərələyəz fikirləşirsiniz. Qəbul edeyim fikirləşirəm. Bəli, qəbul edeyim. Qəbul elədim. Kömək şanslarınız yox idi. Ona görə özünüz cavab verməli oldunuz. Buradan Mingəçevirə bir də salamlar və siz finaldasınız. Bu dərələyə silsiləsi də düzdür. Yusuf, təbrik edirəm sizi. Finaldasınız. Çox sağ ol. Bir emosiya yarandı mı sizdə, belə pozitiv emosiya? Bəli, çox yarandı. Mən bura ümidlərlə gəlmişdim, final ümidi ilə. Aha. Yəni ona çox şükür edəcəm, finala çıxa bildim. Əla. Final turunuzda uğurlar arzulayırıq sizə. Çox sağ ol. Və görək finalda rəqibiniz olacaq, ya yox. Biz isə keçirik növbəti seçim durumuza. Deməli, sual belədir. Maraqlı həm də bir tarixi sualdır. Görkəmli alim Budaq Budaqovun fikrinə görə bu rayonun toponimi etnonim olub. 8-ci əsrin sonlarında Ural-Volqa çayları arasında yaşamış Peçeneqlərin qədim mənbələrdə Erdim və yaxud Erdim kimi qeyd olunmuş tayfasının adından da bəhs olunur. 12-13-cü əsrlərdə Şimali Qafqazdan Qıpçaqların Azərbaycana gəlişində Peçeneqlər də iştirak etmişdilər. Tədqiqatçıların ehtimalına görə Erdem tayfası da Peçeneqlərlə Azərbaycana bu vaxt gəlmişlər. Lənkəran Astara İqtisadi Coğrafi rayonunun tərkibində yerləşən bu inzibati rayon hansıdır? Tayfanın adına fikir verdiniz yəqin ki də. Erdim, yaxud da Erdem. Vaxt getdim. Rəşad Səfərov. Rəşad, buyur. Yardımlı rayonu. Yardımlı rayonu. Bəli, söhbət Yardımlı rayonundan gedir. Düzdür. Rəşad Səfərov yarışmamızın növbəti iştirakçısıdır. Rəşad, uğurlar. Sağ ol. Buyurun, özünüzü təqdim edeyim. Mən Səfərov Rəşad. 2004-cü ildə İrik rayonundan adolmuşam. 2010-cu il həmin rayonun Vizəmin kənd tomartəbi məktəbinin birinci sinifinə daxil olmuşam. 2021-ci ildə həmin məktəbi qutarmışam və qəbul imtihanlarında 565 balla Bakı Dövlət Üniversitetinin tarix fakültəsinin tarix müəllimliyi ixtisasına qəbul olmuşam. Tarix müəllimliyi. Müəllim pedaqoq olacaqsınız gələcəkdə? Bəli. Var belə planlarınız? Yoxsa hələ fikirləşirsiniz? Necə? Fikirləşirsiniz hələ, yoxsa müəllim olmağı, yəni? Bəli. Aha. Uğurlar sizə. Sağ olun. Uğurlar sizə. Rəşad, və keçək mövzu seçiminə. Mövzularımız, 5 mövzumuz var. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Olsun. Rəşad tarix və etnografiyanı seçdi. Biz Rəşadla tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. 941-ci ildə Mərzban İbn Məhəmməd hansı dövlətin əsasını qoymuşdu? Vaxt getməsin, salarilər. Səlarilər. Baxın, bu şəkildə də baxın. Bu, Azərbaycan Tarix Muzeyində saxlanılan Mərzban İbn Məhəmmədin adından kəsilmiş gümüş dirhəmdir. Düzü cavabınız, bəli. Növbəti sual. Azərbaycanda eramızdan əvvəl 7-ci minillikdə başlamış və eramızdan əvvəl 6-cı minilliyə qədər davam etmiş daş dövrü mərhələsi hansıdır? Vaxt getdi. Müzik
Biləlik isə? Neolit. Neolit, yəni yeni daş dövrü, düzdür. Üçüncü sual. 1786-1804-cü illər aralığında Gəncə xanlığında hansı hökmdar hakimiyyətdə olmuşdu? Cavad xan. Cavad xan. Baxa görə Cavad xandı ya, yox. Ekranlara baxaq. Bəli, bu Cavad xandı, düzdür. Rəşad, tarix və etnografiya bitdi, növbəti mövzu. Azərbaycan dili və ədəbiyyat. Dil və ədəbiyyat. Elə də bildim, dil və ədəbiyyat və biz yarışmamızı dil və ədəbiyyat mövzusunda davam etdiririk. Deməli, sual belədir. Ağan, iki formada, sız, dörd formada, keş. Bu düzəltmə şəkilçilərdən biri feildən sifət düzəldə bilir, onu tapmalısınız. Geçsin vaxt. Xeyr, ağan. Ağan, əgən. Yəni, digər iki şəkilçi adlardan sifət düzəldir. Misal, qaçağan, datsı, zəhmət keş. Düzdür. Dil ədəbiyyatdan növbəti ikinci sual. Sual belədir. Hansı bağlayıcılardan başqa digər bağlayıcılarla bağlanan həmcins üzvlər arasında vergül qoyulur? Vaxt getdi. Və ilə bağlayıcılardır. Düzdür. Rəşad, ədəbiyyatla aranız yaxşı olmalıdır və ədəbiyyat sualı. Məhəbbət və evlilik məsələləri mövzusunda yazılan Məlikzadə və Şahsənəm və Aşiqin təam bişirməyi mənzum hekayələrinin müəllifi hansı ədibimizdir? Vaxt getdi. Şairimiz ilk şeirlərini Məhəmməd Füzulinin yaradıcılığının təsiri altında yazmışdı. Təsiri ilə yazıb. Şuşa şəhərində anadan olub, dünyaya göz açıb və Şuşada da vəfat edib. Qasım bəy Zakir deyirəm. Qasım bəy Zakir. Biraz inamlı olun. Çünki cavabınız doğrudur. Qasım bəy Zakirdir, düzdür. Dil ədəbiyyat bitdi və üçüncü mövzu? Ümumi. Hə, ümumi mövzu. Ümumi mövzu çox maraqlı mövzudur. Və biz yarışmamızı ümumi mövzuda davam etdiririk. Deməli, bir arxaik sözlə bağlı olan bir sualdır. Baqqal arxaik sözünün mənası nədir? Vaxt getdi. Versiyan var, dükan, dükancı. Dükancı. Qabul elədim. Amma dəqiqləşdirməyinizi istəyəcəm. Çünki dükançı nə satırdı? Əsas. Nə satırdı o? Yəni, ərzaq məhsulları. Ərzaq malları satan dükançı. Düzdür. Belə bir sual. Lap yaxın gələcək, yaxın keçmişimizdir yəni bu. 18 yanvar 2022-ci ildə açılışı olan və ekranda təsvirini görəcəyiniz Hacı Zeynalabdin Tağıyevin heykəli
hansı metro stansiyasının yaxınlığında ucalmaqdadır? İçərişəhər. İçərişəhər. Ekrana baxaq. Budur Hacı Zeynalabdin Tağıyevin heykəli və bu İçərişəhər metro stansiyasının yaxınlığında ucaldılır. Düzdür cavabınız. Son sualdayıq, 9-cu sualda oyun turumuzun. Sizin, səhv edəmirəmsə, iki kömək şansınız var. Ha. Əladır ki, vəziyyət. Deməli, sual belədir. Özü də variantlı sualdır. Zülfüqar Şirvani, Yusif Məttah, Süruri. Bu Azərbaycan şairlərindən biri poliglot şair olmuşdu. Poliglot bir işdə nədir? O, 6 dildə lirik əsərlər qələmə almışdı. Doğru cavabı tapın. Vaxt getdi. Vaxt bitdi. Cavab verirsiniz? Xeyr, kömək istəyirəm. Köməkdən. Kömək istəyirsiniz. Götürək. Kimlə əlaqə saxlayırıq? Rəşad müəllimlə. Rəşad müəllimlə. Biz Rəşad müəllimlə əlaqə saxlayırıq. Rəşad müəllim, hər vaxtınız xeyir. Salam, Rəşad. Rəşad müəllim, yarışmamızda indi Rəşad Səfərov iştirak edir. Və sizdən kömək istəyir. Sual belədir, variantlı sualdır. Deməli, Zülfüqar Şirvani, Yusif Məttah və Süruri. Bu Azərbaycan şairlərindən biri poliglot şair olmuşdu və o 6 dildə lirik əsərlər qələmə almışdı. O kimdir? Zülfüqar Şirvani. Zülfüqar Şirvani. Çox sağ olun, Rəşad. Gəl, gəl. Çox sağ olun. Zülfüqar Şirvani. Sağ olun. Təşəkkür edirik. Rəşad mənim deyir ki, bu Zülfüqar Şirvanidir. Odur. Qəbul edirsiniz. Bəli. Biz də qəbul elədik və bu Zülfüqar Şirvanidir və siz finaldasınız. Təbrik edirəm. Rəşad, finaldasınız, final turumuzda uğurlar arzulayıram sizə. Çox sağ olun. Və biz, rəqibiniz var, Yusif İlyasov. Və biz iki finalçımızla keçirik final turumuza. Beləliklə, final. Əziz tamaşaçılar, final turundayıq və bugünkü yarışmamızın finalında iki iştirakçımız var. Yusif İlyasov və Rəşad Səfərov. Əziz iştirakçılarımız, final turumuza gəlib çatmağınız münasibətilə təbrik edirəm sizi. Hər birinizə uğurlar arzulayıram. Final turumuzun şərtləri seçimlə demək olar ki, eynidir. Yəni, final sualını səsləndirəcəm, vaxt getdi deyəcəm və zil səsindən sonra siz düymələrini basacaqsınız. Və kimin işığı yansa, o cavab verəcək. Diqqətdə olun. Final sualı sizin monitorlarınızda olmayacaq, gəlməyəcək. Ona görə diqqətlə qulaq asın. Sual da belədir. Bu həm audio sualdır, həm də təsvirli sual olacaq. İndi hələlik audioya qulaq asaq, audio hissəsinə qulaq asaq. Ekranda üzlərini gördüyünüz bu Azərbaycan rock musiqi qrupu 1987-ci ildə Sumqayıt şəhərində bas gitarı ifaçısı İbrahim Emin tərəfindən yaradılmışdı. Birinci studiya albomu Xəzərin Sahilində albomu olmuşdu.
Hazırda dinlediğiniz Xəzərin sahilində mahnısı da bu albumdandır. Söhbət hansı musiqi qrupundan gedir? Vaxt getdi. Yusuf İlyasov, Yusuf, buyurun. Caz. Yox, qrupun adı lazımdır. Xəzərin sahilində qrupu. Səhvdir cavabınız. Rəşad. Ay Rəşad. Var. Siz basmadınız, amma sizin cavab vermə şansınız var. Bu çox məşhur bir qrupu idi. Qaya qrupu. Kim? Qaya. Qaya qrupu. Heç də Qaya qrupuna oxşamır bu qrup. Səhvdir, sizin cavabınız da səhvdir. Bir də Qaya qrupu rock musiqi qrupu deyildi, rock ifadə eləmirdi. Səhvdir hər iki cavab, düzgün cavab yuxu qrupudur. Keçək növbəti, ikinci final sualımıza. İndi sual belədir. Görkəmli ədib İsmail Şıxlı bu romanını 10 ilə yaxın bir müddətdə yazmışdı. Əsər yazıcının ən böyük qələm uğuru və ədəbiyyatımızda ən dəyərli əsərlərdən biri hesab edilir. Romanın mövzusu 19-cu əsrin sonlarına doğru Azərbaycan kəndində baş verən hadisələrdən və çarizmin yer etdiyi siyasətin faciəli nəticələrindən bəhs edir. Əsərin adı zamanın tələb və qaydalarına, məhdudiyyətlərinə sığışmayan Azərbaycan ruhunun ifadəsi kimi təqdim edilir. Roman kəskin konfliktə və çox şaxəli süjetə malikdir. Belə ki, bunu Cahandar Ağa, Zərnigar, Şamxal, Əşrəf, Allahyar, Pristav, Molla Sadıq kimi obrazların timsalında görə bilərik. Əsərdə hadisələr elə bir dönəmdə baş verir ki, bu zaman cəmiyyətdə ziddiyyətli proseslər gedirdi. Köhnə həyat tərzini sıxışdıran yeniləşmə meyilləri var idi. Bu məsələlərdən doğan ictimai-siyasi və mənəvi problemlər yazıcı tərəfindən böyük ustalıqla əks olunmuşdu. Əsasında bədii film ekranlaşdırılmış bu romanın adını söyləyin. Yəni, bu roman əsasında çox möhtəşəm, məşhur bir bədii film də çəkilib. İsmail Şıxlının romanı əsasında. Sual aydın oldu. Diqqətli olun. Vaxt getdi. Yusuf İlyasov. Yusuf, buyurun. Versiyam, bir versiyam var. Qızmar günəş altında. Səhvdir versiyanız. Rəşad. Dəlikür. Dəlikür. Hə. Qızmar günəş altında Yusuf filmi. İsmail Şıxlının romanı əsasında çəkilməyib. Amma Dəlikür İsmail Şıxlının çox möhtəşəm bir romanıdır və Azərbaycan ədəbiyyatının incilərindən biri hesab olunur və onun əsasında möhtəşəm Dəlikür bədii filmi də ekranlaşdırılıb. Rəşad, siz bugünkü yarışmamızın qalibisiniz və düzdür cavabınız təbii ki. Rəşad, təbrik edirəm sizi. Nədənsə, son vaxtlar iştirakçılarımız qalib gələndə belə çox sağ olun. Yəni, qalib gəlmişsiniz, niyə emosiyalarını göstərmirsiniz? Siz həyəcanlı idiniz. Ehtiyat edirdiniz ki, bəlkə ki, finala gəlib çıxmayacaqsınız, amma finala gəldiniz, çıxdınız, hətta finalda da qalib gəldiniz. Bir təəssüratlarınızı bilmək istəyirəm. Buyurun. Həyəcanlı idim yarışda. Onu hiss elədik, bəli. Yaxşı ki, qalib oldum. Yəni, həyəcanınızı dəf edə bildiniz, yoxsa... Yox, hələ qalıb. Hələ qalıb. Aydındır. Yəni, biz sizi təbrik edirik. Biz, Yusuf, sizə təşəkkürümüzü bildiririk. Sizin də oyununuz çox gözəl idi. Amma bu oyundur, yarışmadır və yarışmanın, oyunun qanunlarına əsasən hər şey baş verə bilər. Biz sizi şans oyunumuzda gözləyirik.
İnşallah. Əziz tamaşaçılar, bugünkü yarışmamızın qalibi Rəşad Səfərovdur. Rəşad, buyurun. Rəşad, təbrik edirəm sizi. Və hədiyələriniz haqqında məlumat vermək istəyirəm. Bu, ilk növbədə Gənclər və İdman Nazirliyinin diplomudur. İlin qalibi adı uğrunda keçiriləcək yarışmalarda uğur qazansaz, ilin finalına çıxsaz, qalib gəlsəz, Nazirlik tərəfindən pul mükafatı alacaqsınız. Daha bir hədiyyə, Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin hədiyəsidir. Bu, deməli, 9 ay ərzində hər ay 10 GB olmaqla internet paket və Azercell nömrə və yenə də ilin finalına orada uğur qazansaz, bu nazirliyin də qiymətli hədiyələri alacaqsınız. Və bir xüsusi hədiyəmiz də var, Heydər Əliyev Fondunun hədiyəsidir. Heydər Əliyev Fondunun çox maraqlı nəşrlərlə bağlı layihəsi var və bu nəşrlərdən biri də bu kitab əsərlər toplusudur. O sizindir. Mütaliyə çox vacib bir şeydir. Buyurun. Və ürək sözlərinizi eşitmək istəyirik təbii ki. Buyurun. Buradan ilk növbədə məktəbimə salamlar çatdırıram. Lerik rayonunu, Vizəmi kənd tam orada məktəbim, bütün müəllim kollektivinə, bütün şagirdlərə. İkinci növbədə də Bakı Dövlət Üniversitetinin tarix fakültəsində oxuyan şagirdlərin, tələbələrinə. Bir də məlim kollektivində salamlar çatdırıram. Bu qədər. Çox sağ olun, təşəkkür edirik. Təbrik edirik sizi və gələn görüşlərə deyik. Çox sağ olun, buyurun. Bu da bugünkü yarışma günümüzün sonu, istəkli tamaşaçılarımız. Bugün də gənclərimizin vasitəsilə Azərbaycan haqqında biliklərimizi yenidən təzələdik. Əminəm ki, çoxunuz burada səslənən suallara dərhal cavab verirdiniz. Bilmədiyiniz məlumatları isə öyrəndiniz. Bizim məqsədimiz də elə odur ki, Azərbaycanla bağlı hər tərəfli məlumatlara yerənək. Çünki vətəni tanıtmaq üçün onu tanımaq lazımdır. Əziz gənclər, bu istiqamətdə də həmişə öz üzərinizdə çalışın. Qarşınıza açılan uğur yollarınız həmişə açıq olsun. Bugünlük bu qədər, gələn həftə görüşmək ümidi ilə hələlik.